Ermənistanda itkin düşən hərbçilərin qohumları etiraz aksiyası keçirir. Etirazçılar bir sıra küçələri bağlayıblar. Bildirilir ki, səlahiyyətli şəxslər Qarabağda ölən erməni hərbçilərin cəsədlərini uzun müddət soyuducuda gizlədiblər. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, valideynlər onlara verilən rəsmi məlumatları araşdırdıqdan sonra Qarabağda cəsədlərin axtarışı zamanı meyitxanaya daxil olanların sayından daha az cəsəd tapıldığını aşkar ediblər. Etirazçıların sözlərinə görə, dövlət qurumları çoxsaylı itkiləri cəmiyyətə bəyan etməmək üçün cəsədləri soyuducuda gizlədib. Valideynlər bütün vətəndaşları onlara qoşulmağa çağırıb. Qeyd edək ki, müharibənin ilk günlərindən qazandıq seriyalı yalanları pozmamaq üçün minlərlə cəsədin Spayka şirkətinin soyuducularında saxlanıldığı barədə məlumatlar vardı.